Özünü müxtəlif dövlət qurumlarının vəzifəli şəxsi kimi təqdim edərək, insanları işə düzəltmək adı altında aldadan şəxs saxlanılıb. Daxili İşlər Nazirliyi bildirib ki, nazirliyə naməlum şəxsin vətəndaşları işə düzəldəcəyi adı altında aldadıb, onlayn ödəniş sistemlərindən istifadə etməklə onların pul vəsaitlərini ələ keçirdiyi barədə çoxsaylı şikayətlər daxil olub. Keçirilmiş əməliyyat-texniki tədbirlər nəticəsində qeyd edilən əməli törətməkdə şübhəli bilinən Həsanov Anar Alah Həs oğlu saxlanılarak istintaqa təqdim edildi. Araşdırmalarla müəyyən olunub ki, Anar Həsanov Tanış olduğu şəxslərə özünü müxtəlif dövlət qurumlarının vəzifəli şəxsi kimi təqdim edərək onlarda özünə qarşı inam yaradıb. Sonrakı müddətdə isə həmin şəxsləri dövlət qurumlarında işlə təmin edəcəyi adı altında aldadaraq 50-dən artıq zərər çəkənlərin pulunu ələ keçirib. Aşkar edilən faktlarla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Bu şəxsin qanunsuz əməllərindən zərər çəkən digər vətəndaşlar varsa, polisə müraciət edə bilərlər.